bir insan bir insanın ocağını bu dereceye salıp söndürmez. Biz hiç vakti torpağımızı unuda bilmedik. Mənim övladım Ülvi Mikayılov üzün görmədiyi torpaqların uğrunda mübarizə aparıbdır. Gəlişimizlə biz burada möcüzələr gördük. O günlərə qayıtdıq. Bundan gözəl nə ola bilər ki? Necə də gözəl bir gündür, siz mənə xoş gəlmişsiniz deyirsiniz. Mən deyirdim dəfələrlə, həm füzüllərlə, həm digər rayonlardan olan keçmiş köçkünlərlə işğal dövründə deyirdim ki, gün gələcək, siz mənə xoş gəlmişsiniz deyəcəksiniz. Və bu gün gəldi. Arzu edirəm ki, Füzülüdə, doğma vətəndə rahat yaşayasınız. Firavanlıq, rifah içində yaşayasınız. Salam uşaqlar. Salam müəllim. Necəsiz? Yaxşı. Əyləşin. Necədir? Məktəbiniz xoşunuza gəlir? Bəli. Lap yaxşı. Gözəl məktəb, öz doğma torpağımızda. Yəni bu cür xoşbəxtçilik hər adama qismət olmur, bizlərə qismət olub. Buna görə də çox sevinirik. Yeni Füzulimizdə, gözəl məktəbdə, işıqlı sinifdə mən sizin hər birinizi təbrik edirəm bu yeni dərs ili münasibəti ilə. Hər birinizə uğurlar arzu edirəm. İnanıram ki, bu cür şəraitdə, bu cür belə işıqlı sinifdə, doğma torpağımızda çox yaxşı oxuyacaqsınız, yaxşı nailiyyətləriniz olacaq. Füzuli mənim körpəliyim, uşaqlığım, gənclik illərim, gözəl çağlarım, yaşadığım günlər doğma məkanımdır. Amma 1993-cü il, avqustun 23-ü, Füzulinin işğal olunduğu gün, heç vaxt yaddan çıxmayan, unudulmayan, ağrılı, acılı bir gün. Həmin vaxt üç körpə evladla mən Füzuli rayonundan məcburi köçkün düşdüm. Biz Bakı şəhərinə gəldik. 94 nömrəli tam orta məktəbdə müəllimlik fəaliyyətimə başladım. Vaxt gəldi, mənim dərs dediyim o körpə balalar mənim torpağımı işğaldan azad etdilər. Baş leytenant Süleymanlı Kənan şəhid olmuşdu. Qazi Murad Muradov mənim dərs dediyim şagirdlərdən biri olubdu. Biz heç vaxtı torpağımızı unuda bilmədik və ümidlə yaşayırdıq ki, nə vaxtsa o yurt yuvamıza qayıdarıq. Güclü ordumuza,
dövlət bacımıza inanırdıq və bilirdik ki, biz bir olub birləşib torpağımızı yağı düşmələrin tapdağı altından azad edəcəyik. Mən Füzuli şəhərindən çıxanda heç nə götürməmişdim. Arxada görünən xatirə üçün ancaq mebel əşyalarımdan bunları çıxardım, götürdüm və Bakıda məskunlaşanda yaşadığım otaqda aparıb onları yerləşdirdim. Füzulidən qalan xatirə ancaq onlarıdır. Mənzillə təmin olunandan sonra gəldim. Həmin o əşyaların qarşısında dayandım. Elə başa düşdüm ki, o bir canlı insandır. O mənimlə söhbət edir, mənim qədər sevinir. Yaxşıyam, çox sağ ol. Axşam saat 6-da nənəm gözləyir. Neydi? Bu gün adımda onu qeyd edəcəyik. Yaxşı, gələrəm. Artıq Füzuliyə insanlar gəlir, gözəl binalar, yaxşı yaraşıqlı yerlər tikilir, çox yüksək səviyyədə yollar çəkilir, hər şey öz qaydasında. İnşallah tezliyindən Füzuli cəmaatı yaxın vaxtlarda hamısı gəlir çıxar. Füzulidən biz gedirdik Ağdama, Ağdamdan qayıdırdıq Xankəndi Şuşuya. 120 kilometr edirdi, amma buradan biz 60 kilometrdən sonra artıq bizim o gözəl Qarabağımız, Şuşanı məsələn gedib görmək olmuş. Buradan Məngənan atandan yuxarı o vaxtlar kubik yox idi. O vaxtlar həmişə partladırdılar, oradan daş gətirirdi, o daşlar yerindədirdi. O daşların hər birisi bizim üçün müqəddəs bir şeydir. Əlimi atıram, elə bilirəm ki, onda özümə qayıdıram. Təsəvvür elə də gör, nə dərəcədir. Kövrəlirəm, ondan sonra doluram. Amma o dolmağın, kövrəlmənin içində bir ləzzət alıram. O xatirələrə qayıdıram, o illəri yaşayıram. İstəyirəm yerdə qalan ömrümü gələm öz ata yurdumda, baba yurdumda, məhləmdə, Füzulimdə yaşayam. Yəni, bura gəlişimizlə biz burada möcüzələr gördük, nə mənada. Girirsən aşağı birinci mərtəbədən qabaq pilləkənlərdir, indi liftinəndir. Liftinə çıxsan, liftinə düşsən, bütün nə qədər şərətlər var yaranıb, böyük bir məktəb salınıb, ona yollar çəkilir. İnsanlar o qədər sevinç içindədir ki, 30 ildir o qaşqınçılıq dövrün yaşadığı günlərin təsəvvür ilə danışmaq mümkün deyil onlara, danışanda hamı kövrəlir. Burada elə gözəl o kompleks tikilib ki, insan baxıram ki, buradan mümkün də aralanmaq. İnsanın elə bir o ruhu gəlib, məsələn, şəxsən özümü deyirəm, girir bədənimə, ondan sonra deyirəm, ilahi, gör, biz hardan hara gəldi çıxdıq. Burada mən indi bu həyətdə, məhlədə baxıram, yaşlılar üçün şərait var, gənclər üçün var, uşaqlar üçün var. Biz o günlərə qayıtdıq, bundan gözəl nə ola bilər ki? Mənim uşaqlıq illərim bu gözəl torpaqda oynamaqla, məktəbə getməklə keçib. Ən gözəl xatirələrimiz bu torpaqdaydı. Ağrılı-acılı günlərimiz çox oldu. 30 il bundan qabaq
Qoyub getdiyimiz torpaqdan ancaq dağıntılar qalıbdır. Amma şükürlər olsun bu günə ki, indi artıq Füzulidə mikrorayonlar salınır. Anam və mən burdan köçəndə bir ailədən ibarət idik. İndi artıq bacılarım, mən və anam üç ailədən ibarət olaraq Füzuli torpağında üç otaqlı ev anam təmin olunubdur. İki otaqla mən təmin olunmuşam. Şükürlər olsun, şəraitimiz yaxşıdır. Hər bir şeylə təchiz olunmuşuq. Şadam ki, gənc nəsildə, Füzulilərin gənc nəsili də öz doğma torpağına gəlməyə qərar verdi. Bu, doğrudan da böyük hadisədir. Çünki uşaqlar, yeni yetmələr, gənc nəsil bu torpaqları görmüblər. Onlar bu torpaqları ancaq sizin onlara danışdığınız məqamlardan elə bil ki, ürəklərində saxlamışdılar. Və bu, xalqımızın böyüklüyünü göstərir. Onu göstərir ki, biz öz doğma diyarımıza bağlı olan xalqıq. İş yerləri açılır, artıq canlanma başlayıb. Yaşayış yaxşılaşıbdır. İnşallah 30 il bundan qabaq qoyub getdiyimiz arzularımız bundan sonra çiçəklənər. Bizə möcüzə gələn ən əsas şeylərdən biri odur ki, Bakıda dünyaya gələn uşaqlar bugün burada elə bil Füzulidən çıxmış uşaqlardır. Bir insanın ocağını bu dərəcəyə salıb söndürməz. Ata yurdumuzda olan qəbirlərimizi də məhv elədilər. Yəni gedirik, qəbir tapa da bildik, tapmaya da bildik. O bizim üçün biraz acılı günlərdir. Amma şükürlər olsun. Bu dağılmış Füzulinin ək istiqamətinə baxsan, bugünkü Füzulini görəndə deyirsən, yox, doğrudan da 30 il həsrətə son qoyuldu. 30 ildən sonra gəlib bu günü görmək bizə nəsib oldu. Avqust ayının 20-si Ülvünün 19 yaşı tamam olurdu. Mən onun yanına getmişdim. Getməyimiz ona bildirməmişdim, sürpriz eləmişdim. Və axırıncı görüşümüz də elə avqust ayının 20-si oldu Ülvü ilə. Bu torpaqlar işğal olunanda mənim övladım Ülvü Mikayılov bu torpaqların
üzün görməmişdi. Üzün görmədiyi torpaqların uğrunda mübarizə aparıbdı. Ağdərə istiqamətində gedən antiterror əməliyyatı döyüşlərdə şəhid oldu. Ülvi bizə demişdi, əgər mən şəhid olaramsa, məni öz torpağımızda Füzuli şəhərində aparın, dəfin eləyin və mən onun arzusun yerinə yetirdim. Mən onu Füzuli şəhərində, Kür Mahmudlu kəndində dəfin elədim. Əziz şəhidlərimizin xatirəsinə hamımız bir daha öz dərin etirafımızı ifadə edirik. Mən iki gün əvvəl Xan kəndinin əsas mərkəzi meydanında xalqa müraciət edərkən demişdim ki, bu günə görə biz onlara borcluyuq. Bu həqiqət. Nə qədər dövlətin gücü olsa, nə qədər silahı olsa, nə qədər düzgün hərbi əməliyyatlar planlaşdırılsa da, qələbəni əldə edən əskərdir, zabitdir. O gedir, o sinəsini qabağa verir, o ölümə gedir və bayrağı da qaldıran odur. Onların qəhrəmanlığı heç vaxt silinməməlidir və silinməyəcək. Bugün həm sevinçli, həm kədərli. Qızımın da gözyaşları da təbii ki, heç vaxt dayanmayacaq. Bunu biz bilməliyik. 10 il keçsə də, 20 il keçsə də. Hamımız gözyaşları tökmüş və tökülür. Bizə kədətdə ev verilibdir, çox gözəl şəraiti var, yüksək səviyyədə hər şey nəzərə alınıbdır. Artıq bu ad bizim üzərimizdən götürülüb, köçkün adı. Biz hamımız öz doğma torpaqlarımızdayız. ...92-ci ildə bu rayonda yaşamışam. Ata-anam da bu rayonlandır, Füzuli rayonundan. İnşallah vaxt gələcək, biz öz evimizi də belə bərpa eləyəcəyik. Bu kompleksin tikintisində yaxından iştirak eləmişəm. Buradakı gözəl mənzillərin tikintisində mənim də əməyim olub. Bunun üçün çox sevinirəm. İnşallah ki, buradakı evlərdə mənə də pay düşər. Mən də öz ailəmlə o evdə xoşbəxt yaşayarım. O pis günlər geridə qaldı. Artıq yaxşı günləri yaşamağın vaxtıdır. Torpaqlar azad olunandan sonra Füzulidə, Ağdamda, Zəngilanda, Qubadlıda, Laçında, Kəlbəcərdə, Cəbrayılda, Şuşada daha gözəl evlər tikiləcək. Daha gözəl şərait yaradılacaq. Bax, bugün gəldi. Artıq bu gerçəkdir. Bu reallıqdır. Bu Füzulinin yeni siması göz oxşu. Mən 2010-da Sumqayıt şəhərindən anadan olmuşam. Füzuli şəhərini anamdan, atamdan, nənəmdən, babamdan öyrənmişəm və Füzulini öz gözümdə təsəvvür etmişəm. Füzulidə gəlmək mənim ən böyük xəyalım idi. Yeni məktəb, yeni ev, yeni dost. Mən Sumqayıtdakı evimdə qalanda, orada mənim otağım çox balacaydı, amma buradakı otağım isə çox böyükdür. Füzuli məktəbi çox gözəldir, hər şey əladır. Kimya otağı, laboratoriya otağı, bizim köhnə sinifimizdən də çox böyükdür, idman zalından da çox böyükdür. Yəni, məktəb əladır.
Bu gözəl kompleksin ətrafında uşaqlar üçün oyun parkı var, velosiped sürmək üçün asfalt yeri var. Xüsusi olaraq velosiped sürmək daha rahatdır. Füzuli şəhərindən mənə bəhs edilənindən daha çox gözəldir. Füzuli şəhərində Allah qoysa inşallah böyüyəndə təhsilimə burada davam edəcəm artıq. Mənim ən böyük xəyalım yanğın söndürmə xidmətində işləməkdir. Təhsilimi alaram və yanğın söndürən olaram və inşallah gəlib Füzuliyə və Füzuli şəhərinin sakinlərinə xidmət edəyərəm. Avqust ayının 24-də 65 yaşım tamam oldu. Amma mənim arzum 65 illiyimi Füzuli şəhərində keçirməkdir. Mən səbirsizliklə mənə verilən mənzilin yolunu gözlərdim. O mənə qismət oldu. Üç otaqlı mənzildə mən yerləşmişəm. Və öz ad günümü Füzuli şəhərində 65 illiyimi qeyd edirəm.